Azərbaycanda aldığı malın dəyərini nağdsız qaydada ödəyənlərə ƏDV-nin 15% deyil 20% geri qaytarıla bilər. Ölkəmizdə son sutkada 531 nəfər koronavirusa yoluxub, 4 nəfər vəfat edib. İndiyədək Qarabağ və Zəngəzurda 124 hərbiçi minaya düşüb, 7-si həlak olub. Avqustun 5-dən 2022-2023-cü tədris ili üzrə Dövlət Ümumi Təhsil Müəssisələrində təşkil edilmiş məktəbə hazırlıq qruplarına ərizələrin onlayn qeydiyyatı prosesinə start veriləcək. 1992-97-ci illərdə müharibə zamanı xəsarət almış, lakin sonradan reabilitasiya ilə əlilliyi aradan qaldırılmış şəxslərə və ya əgər həmin şəxs vəfat edibsə, onların vərəsələrinə də birdəfəlik ödəmələr veriləcək. Pakistanda general-leytenant Sərfəraz Əli də daxil olmaqla 6 ordu mənsubunu daşıyan hərbi helikopter qəzaya uğrayıb.